TransGate Məhdud Məsuliyyətli Cəmiyyət yol qəzasında zərər çəkmiş vətəndaş Riya Abbasovanın hüquqlarını tanıyıb ona dəyən zərərə görə kompensasiya verməkdən imtina edir. Bunu zərərçəkənin qohumu Mirzağazeynov may 26-da reportyorların azadlıq və təhlükəsizlik institutunun mətbuat mərkəzində keçirilən mətbuat konfransında bildirdi. Mirzağazeynovun sözlərinə görə, 2019-cu dekabrın 4-də Baytaxtın Xəzər rayonunun Şıfalan kəsəbəsində 10T 215 dövlət nömrə nişanlı avtobusun sürücüsü sərnişinləri apararkən yol hərəkəti qaydalarını pozub. Nəticədə 75 yaşlı Abbasova açıl qapıdan yıxılıb və asfaltda düşərək ayağını sındırıb. Kəbirə klinikasında əməliyyata və tibbi xidmətə görə 1060 manat sərf olunub. Dərmanlara isə 500 manat xərclənib. Müalicə indiyədək davam edir. Avtobusun sürücüsü Əli Yolla Ağayev müalicə xərclərinin bir hissəsini belə ödəməkdən imtina edir. Xəzər rayon məhkəməsinin 2010-cu il 1 aprel qərarı ilə o Xatmaz rayonunda 1 il yarım müddətinə məntəqə tipli koloniyaya göndərilib. Transgate MMC Ağayevi öz işçisi kimi tanımaqdan imtina edərək onu köhnə tarixlə işdən azad edib. Bu səbəbdən Raya Abbasova məhkəmə iddiası qaldıraraq maliyyə xərclərinin ödənilməsini tələb edib. Sabunçu rayon məhkəməsinin hakimi Gültəkin Əsədova 2 dəfə transqeit rəhbərliyini 6 və 23 may tarixli məhkəmə iclasları barədə xəbərdarlıq edib, lakin qurumun nümayəndələri iclasa gəlməyiblər. 3-cü iclas iyunun 8-inə təyin olunub. Məhkəmənin qərarı ilə cəza çəkən sürücü orada iştirak edəcək. Avtomobil şirkətinin nümayəndəsi gəlməsə də məhkəmənin qərarı açıqlanacaq. Mirzağazey Analovun sözlərinə görə, o qanunun gücünə inanır, lakin icra orqanları ədalətli qərarlara məhəl qoymurlar. Xatırladaq ki, Transgate MMC-nin rəhbəri biznesmen Hafiz Məmmədovdur. Birinci icraçı direktor isə Zıqan Holdingin hazırki prezidenti, nəqliyyat nazirinin oğlu Anar Məmmədovdur. Sənədlərə görə hazırda icraçı direktor Sənan İmanov adlı şəxsdir. Bəli, polis, polisin hansı təchizatları var?